Ölkə prezidentinin imzaladığı regionların sosial-iqtisadi inkişafı dövlət proqramına əsasən, ölkəmizin hər yerində olduğu kimi Sumqayıt şəhərində də abadlıq quruculuq işləri öz sürəti ilə davam etməkdədir. Şəhərdə yeni parklar, yaşıllıq zolaqları salınır, yeni ağaclar əkilir. Yaşıllıqların salınması və yeni ağacların əkilməsi ilə bağlı keçirilən növbəti məclik Sumqayıt şəhər yaşıllaşdırma idarəsinin əməkdaşları tərəfindən təşkil edilib. Üməclik aksiyası şəhərin bir sıra ərazilərində, o cümlədən Heydər Əliyev parkı ərazisində baş tutub. Yaşıllaşdırma idarəsinin rəisi İlyas Həsənovun sözlərinə görə üməclikdə Heydər Əliyev parkı ərazisində 500-ə yaxın şam ağacı, ümumilikdə 3500 ədəd margaritka, Naktiki və digər müxtəlif adlı mövsümü güllər əkilib. Ərazidə ağac əkilməklə yanaşı, təmizlik, yaşıl budama, quru ağacların sanitar təmizlənməsi işləri görülüb. Qeyd edək ki, Sumqayıt şəhərində bu kimi məcliklər mütəmadi olaraq tez-tez həyata keçirilir. Akşin Nemətli, Elbrus İsmailov, Dünya TV.